sabahınız xeyirli olsun dəyərli futbol sevərlər. Qol Liqa 3-cü tur günün ilk karşılaşması Unix komandası ilə Pinya Baku komandası ilə gəlir. Hər iki komandaya uğurlar arzu edirik. Gözəl bir karşılaşma izləyəcəyimizə ümid edərək. Komandaların niyyətlərlə sizi tanış etmək istəyirəm. Orada karşılaşma başlar başlamaz sarı vərəqəyə gəldi. Çox maraqlı. Next komandası da qapıda Sənan. Onun üstü də Fərid. Bir Cavadov Fərid xan kişi. Faik. Daha sonra Urfan. Hükümet və Niyad Penya Baku komandasında. Qapıda. Şəm ondan ön hissədə kapitan Ənvər, daha sonra Əhəd, Tərlan, Fariz və Vüsal. Bir daha hər iki komandaya uğurlar arz edək. Xatırladım ki, qarşılaşma başlar başlamaz. Fərid sarı vərəqəli cəzalanmışdı. Tərlan kapitanla oynadı Ənvər. Qarşısına Fariz, davar ötürməsi Vüsalın zərbəsini izlədik. Qapçı Sənan ilə oynadı bu epizodda. Künsən zərbə. Unix komandası qapısı qarşısına Vüsal ötürmə Fərid. Müdafiə daha inamlıdır bu episodda. Terla. Uğursuz bir zərbə alanda. Fərdin ötürməsi keçmədi. Kapitan Ənvar Vüsalı gördü. Vüsal qarşısına Faiq var. Artık müdafiyeçiler yerine kaydır. Fariz ile oynadı. Fariz. Ötürme Vüsal. Zərbə gelecek mi? Aha. Fərid uzaqlaşdırdı qapçıda. Qalır top qəşəm. Topu mənimsəmişdi. Vüsal. Qüvvətli zərbə Faiq. Künsən zərbə başlayacak. Vüsal. Ötürmə, Ənvərin diz zərbəsi. Sənan, tələsmə, Sənan, tələsmə. Bəli, Unix komandasının baş məkçisi Xəlqan Hilallın da. Bazarsan, özünü sabat olun. Komandasına dəstək olduğunu görürük. Ehtiyatlar skamyasında komandasına tapşırıqlar verir. Bizim məqsədimiz bu il biz komandarasa 9-cu yer tutur. Yaşam. Tərlan oynadı. Fariz. Tələsmir komandalar. Hələ ki qarşılaşmada 0-0 bərabərlik hökm sürür. Tərlan qarşısında. Rəqibi var idi. Zərbə. Hətta uğursuz bir zərbə. Fərid Mircavadov. Geri ötürmə. Sənan oynadı. Təzik var ona qarşı. Sənan uzaqlaşdırdı. Fariz. Pinya Baku komandasının qol silahı. Misal. Cinada eşili isə uğursuz oldu. Fərid xan kişi. Ayaq saxladı. Ötürməsi Niyada doğru keçmədi. Fariz'e kaldı top. Fariz. Zərbə şansı vermədilər ona. Sənən qapıdan zərbə elə. Topayla daxil edir. Uzun bir ötürmə Urfana doğru. Urfanın gerisində kaldı top. Şanssız bir epizod. Hələ ki ötən dəqiqələr ərzində daha çox körtə biz zərbələr izləyirik. Zərbələrdə dəqiqli çatışmır. Təbii ki, bu qarşılaşmanın favori komandası Penibak komandasıdır, amma mən Xəlqan Yılallana baş məkçilik etdiyi Unix komandasından da bugün gözlənməz bir nəticə gözlədiyimi qeyd edə bilərəm. Sol
Zərbə və gol, çox gözəl bir gol Paris. Məhz oyunun başlarında onu xüsusən qeyd etmişdim komandasının gol silahı. Qüvvətli zərbə ilə uzaq güncə göndərdi topu. Top qapıdan keçir. Hesab açıldı. Hesab artıq 1-0 olub. Benya Baku komandası 1. Unix komandası 0. Gol Farisdən gəldi. Komandasının 23 nömrəli oyunçu. Bu arada oyunçu dəyişikliyi də başlayıb. Benya Baku komandasında ədi yerini artıq anar meydandadır. Urfa ilə ayaq saxladı. Urfa. Anarda qaldı top. Faris. Ötürməsi Anar. Anar. Top qapının üstünə meydanı tərk etdi. Çəsivəyə düşmək qeyri-mümkündür bu epizodda. Faik. Şənan təzik var ona qarşı ötürmə. İnamsız alınmış ötürməsi ama yenidən top sənədə qaldı. Nihat. Fəridxan kişi. Ver Anar. Qapçı ilə oynadı qəşəm. Üsal yenidən Anar. Üsal Tərlan önü istiqamətində. Ayaq saxladı. Faik. Fərid. Cavadov Fərid. Ürfana doğru. Farizə qaldı top. O səfər alamadı zərbəsi. Ötən dəqiqələr ərzində ələ ki, mən Unix komandasının təhlükəli bir hücum cəhdini görməmişəm. Və Benya Baku komandasının minimal hesablı üstünlüyü var. Faik hücum cəhdi. İkini bir hərəkətlənibilər Ürfanın ötürməsi. Bəli, məhz Xəlqan İlallı da əsəblərinə hakim ola bilmədi. Oyuncularını əsəbləşmişdi. Bu ötürmədə uğursuz alınmışdı ötürmə. Ənvər Arapası, Faris. İrfan çatdı topa. Hakim küçü zərbəni işarə edir. Fərid. Çox pis alındı zərbəsi. Qəşəm qapıdan zərbə ilə topa hərəkətləndirdi. Tərlan Cinadə Eşili. Kapitan Ənvər. Cinab oyunca yaxşı irələdi. Ötürməsində vermək bacardı. Faris qapı qarşısına Ənvər. Girəyə tuş gələn bir zərbə. Faik. Faikin ötürməsi Tərlan. Əksizom şansı Fərid. Zərbə. Qəşəm yerindədir. Qaçı keçid vermədi rəqibinə. İnanım oynadı qapçı. Köyüncən zərb olmalıdır. Bu arada oyuncu dəyişikliyi də baş tutub. Nihat. Tərlan araya girdi. Qeyd etdiyim kimi artıq oyuncu dəyişikliyi baş tutub. Unix komandasında 2 mədə meydanda da. Fərid. İcabı da oyun yerinə. Musanın ötürməsi Faik. Yad uzaqlaşdırdı. Qəşəm. Yaxşı gördü komanda yollaşı. Arapası yaxşı alanda. Vüsal. Anar. Qapı qarşısına Nihat. Müdafiə edir İnamlıdır. Fəridxan kişi. Anar.
Elzin zərbəsi tam istədiyi kimi alamadı. Faik. Darlan, bu arada oyuncu değişir baş 4 periye bakı komandasına İsa artık meydanda da Vüsal'ın yerine Eşsum şansı Nihat. Fərid Xan kişi İrfan Fərdin ön istiqamətində zərbə. Az fəqlə top kapının yanına meydanı tərk edir. Şəhəm ara pası uğursuz alanda Hikmət zərbə və qol. Riskli oynadı qapça. Hikmət əfv etmədi. Oyuna girdi qolunda da atdı. Hesab artıq bərabərdir. Hesab 1-1 olur. Məhz kənardan Xəlqən İlalan da sevincini izlədik. Zərbə və qol. Fariz rəqiminə sevinməyə şans yaratmadı. Cavab qolu heç. Dəqiqə belə çəkmədi. Saniyələr sonra Fariz dubl etdi. Hesab artıq 2-1 olub. Yenə Baku komandası 2. Next komandası 1. Fariz. Ara pasa. Fərid Xan kişi. Selam. Hükümetə doğru ama uğursuz bir ötürüm aldı. Qapısıda kaldı top keşim. Terla. Anar. Çevirmen istəyir topu uğursuz alanda. Fərid Xan kişi zərbəsi qapçı qəşəm. İnamlı oynadı qapçı. Gözəl bir qurtarışla yadda qaldı. Yaşam. Anar. Ara pasa Farizə doğru Şənad. Enver. Ara pası Anar. Fərid təqib edir onu. Anarda qaldı top. İki rəqiblər arasından çıxmağı bacardı bu episodda. İsa qapı qarşısına Ülfan ayaq qoymuşdu. Hikmət. İsa. Anar. Qapı qarşısına Şənan yerindədir. Anar. Hakim bildirdi ki, qayda pozuntusu yoxdur. Davam etmək lazımdır. Hikmət. Fariz. İsa. Zərbə. Sənan davamında dirəyə tuş gəlmişdi. Ürfan. Yaxşı elədi. Ötürmə. Qapçı yerindədir. Qəşəm inamlı oynadı bu epizodda. Rəqibindən öncə daxil etmək bacardı. Anar da orta. İsa, davana dönməsi keçmədi. Yürüfar. Fariz. Fariz'in zərbəsi Sənan. Fariz.
Terla. Kapitan Ebber. Paris. Ötürme. Geçmedi ötürme. Ferit Xan kişi. Anar. İsa'la zərbəsi Selan yerindədir. Hükmət. Yaxşı çevirməsi. Anar və qol. Hesab artıq 3-1 oldu. Hesab artıq 3-1 olub. Penya Baku komandası 3. Şöyle 4 alacak mı? Vüsal. Ötürme verdi. Faik uzaklaştırdı. Ferit Xan kişi. Üsal, uğursuz bir zərbə. Sena, parada oyuncu değişilir. Peynə Baku komandası da baş tutar. Sadiq artıq meydanda da. Faricin yerinə. Kümət. Hüsal. Anar. Sinan Eşili. Terlan. Yeniden Anar'la oynadı. Sadiq. Terlan. İsa. Zərbə Selan yerindədir. Köyüstən zərbə başlayacak. Ferit Xan kişi. Ayda pozun tuşa. 5 fallar 5. 5 oldu. Arada artık falların sayı 5 olub. Komanda diqqətli olmalı da Ferit Xan kişi. Hükmət. Ötürməsi keçmədi Niyad. Sadiq çatdı topa. Fərid. Zərbəsi qapçı qəşəm yerindədir. Arada oyuncu değişikliği başladı Peynə Baku komandasında. Terlanın yerine Rafael meydanda da artık. Faik. Türmesi uğursuz alanda. Vüsal. Sadiq ve gol. Faik'in yanlı şu türmesinde. Son olarak Sadiq feklendi. Hesap artık 4-1 oldu. Hesab artık 4-1 olup Peynə Baku komandası 4.
Meksi komandası 1. Fərid Xan 2. Ürfan. Ötürməsi Hikmət. Yenidən Ürfan. Faik. Fərid Xan 2. Ötürmə. Rafael qarşıladı. Anar araya girdi. Rafael. Vüsal. Yad. Faik. Uzun bir ötürmə. 2 metre doğru Rafael yerindədir. Evet. Anar. 2 metre təqib edirdi rəqibini. Artıq. Birinci səhnə bitməyinə çox az qalıb. Hətta Aykin birinci səhnə bitirdi. Sanki səsim eşitdi. Bir neçə dəqiqəlik fasilə və sonra oyun qaldığı yerdən davam edəcək. İkinci başlayır. Oyun qaldığı yerdən davam edir. Nəzərdə çatdırıb ki, hesab 4-1-dir. Peña Baku komandası 4-1 hesabı ilə öndədir. Meksika komandası qarşısında. Birinci səhnə tam demək olar ki, Peña Baku komandasının üstünlüyü şəraitində keçdi qarşılaşma. Fariz dubl etmişdi. Daha sonra xatırladığım Vüsalın qolu var idi. Rəqibdən isə Hikmət top ələ keçirib. Topu qapıya göndərməyə bacarmışdı. Görək necə olacaq? UNEX komandası özünə gələ biləcəkmi? Yoxsa Peña Baku komandası üstünlüyünü bir qədər də mi artıracaq? Ənvər, Fariz, Rafael, Arapaşa, evet, qapçıda qaldı top. Şena. Ürfa. İrfan, qayda pozuntusu, əhət qaydanı pozmuşdu. Qəşəm, ötürməsi Ənvər, Soykoloniyada qapçı bu episodda. Ənvər Arapası, Əhəd, Fariz, yenidən Əhəd üçüncəsi uğursuz alanda. İrfan. Qəşəm. Komanda yoldaşı ilə oynadı kapitan Ənvər. Arapası alınmadı. Fərid Xan kişi zərbə. Çimərli futbol oynayırsan sizə. Sən bu komandaya götürürsün. Kapıdan zərbə qəşəm. Çimərli futbol oynayırsan. Rafael Fərid. Üzür istəyirəm Ənvər idi bu kapitan. Arapası Əhəd. Ayaq saxladı Fariz. İsa. Fariz'in zərbəsi Faik. Cüssəsi ilə zərbənin qarşısını kəsdi. Cüssə zərbə. Sa Rafael Top Peña Baku komandasının oyuncularına elə dəymişdi. Hakim qarşılaşmanı saxladı. Oyna.
Ürfan. Bırakılmış faul. Nihat Cinad Eşilik, Fərdxan kişi. Sərbəst şansı. Vursuz alanda Fariz. Nihat. Hükümet. Top o epizodda Rafael'in eline değmişti. Hükümeti bir başa kapı düşüncesi Enver'de kaldı top. Evet. Uzaklaştırma cehdi alınmadı. Faik. Zərbə gələcəkmi? Faiqin zərbəsi qəşəm yerindədir. Qapçı inamlı oynadı. Fariz, eksizum şansı. Rafael, Fariz, İsa. Son zərbə Faiq. Hər yerdədir Faiq. Şübət ayaq saxladı. Ver ötürmen o kadar araya giren oyuncu olmuştu. İsa. Fariz. Yürfa. Evet top oraya gemiden söktü aldı Fariz. Fariz. Kapı tirine tuş geldi. Serbest sada Senay yerindedi. Evet Fariz. Kapı karşısına. Az qalsın top kapıdan keçəcəkdi. Bu dəqiqələrdə müdafiədən çıxmaq çətinliyi çəkir oyun X komandası. Nihat. Ürfanda qaldı top. Evet. Evet. Mərkəzi yaxşı keçisi. Evet. Zərbəsi və qol. İsa ilə paslaşma. Və son zərbə. Evet. Fərqi bir qədər da artdı. Hesab artıq 5-1 olub. Beynə Baku komandası 5. X komandası 1, bu arada falların sayı 5'dir artık Peña Vaco komandasında. Geçem, kapıdan zərbə ilə topu oyuna daxil etdi Rafael. Yaxşı keçdi rəqibini. Rafael. Rafası Fariz. Zərbə İsa'dan uzaq künc. Uğurlu bir zərbə artık 5'ə yüksəlib. Hesab artıq 6-1 olub. Fariz Sənan yerindədir. Künsün zərbə. Rafael. İsa. Fariz, Rafael. Güvətli zərbə, ama kapı tirinə tuş gəlmişdi zərbə. Evet, yerdə qaldı. Fərid qaydanı pozulmuşdu.
Pasivində də sarı vərəqə var, ehtiyatlı olmalıdır. Rafael, ötürmə, Faris, zərbə. Zərbə və qol Faris. Fərq bir qədər də artar. Hesap 7-1 oldu. Fenerbahçe komandası 7. Next komandası 1. Hikmet. Ürfan. Ürfan kesti rəqibini. Ürfan top elə onda da ötürmə. Zərbə. Fərid. Kanki dəngə şəm yerindədir. Keçit vermədi rəqibinə qapçı. İnamlı oynadı. Hükümetin zərbəsi keçmədi. Faiq yaşam yerindədir. Sadiq, Fərid sürüşərək, topu mənim Sadiq, Hikmət, qayda pozunsa, Sadiq qaydanı pozmuşdu, hakim onu da sarı vərəqə ilə cəzalandırdı, bu artıq 6-cı fauldur, deməkdir, qapı 10 metrli birbaşa zərbə olacaq, bu qarşılaşmada 2-ci sarı vərəqədir, bundan öncə, bunun eks komandasının oyuncusu Fərid Mircava da sarı vərəqə almışdı, indi isə Sadiq Benya, Baku komandasında sarı vərəqə ilə cəzalanır. 10 metrli birbaşa zərbə. Qəşəm qapısında diqqətli. Topun arxasında. Fərid. Fəridin zərbəsi və qol. İnamlı bir zərbə qəşəm dəfə edə bilmədi. Bu zərbəni. Fərq bir qədər azaldı. Hesab artıq 7-2 oldu. Rafael, Vüysal, Sadiq zərbəsi dirəyə tuşları. Fərid Xan ki, Fərid Mircava da topu meydanda saxlaya bilmədi. Topu indi məhz o qapıdan keçirmişdi. Ənvər qapçı ilə oynadı qəşəm. Cino deyişir ya, Rafael. Yenidən kapitan Ənvər.
Rafael. Doktor Mes, Sadiq. Rafael ve gol. Fark. Bir kadar artta Rafael'in zərbəsində. Hesab artıq 8-2 olub. Faik ötürmə. İrfan zərbə endirə bilmədi. Rafael'in ötürməsi Sadiq. Anar. Sadiq. Direğe tuş geldi zərbə Anar. Enver kapitan. Hüsal Anar. Zərbə və gol gəlib. Sabarda 9-2 oldu. Yine bak komandası 9. Next komandası 2. İsa. Hükümet. Zerbe. Terlan Rafael. Kapçı geçem. Ölsüz bir ötürme. Ürfa. Ferit. Rafael uzaklaştırdı. Hükümet, atılması rəqib alınmışdı. İsa. Əhəd. Fariz, əhədə doğru. Terlak. Yürfa. Fərid Xan kişi. İrfan Fəridə doğru qəşəm yerindədir. Rafael. Terla. İsa. Evet. Hükümetten tezik var idi. Evet de kaldı top. Zərbə zərbəsi olacak. Ferit qaydanı pozmuşdu. Evet.
Rafael ötürmə, zərbəs Şenal. İnamlı oynadı. Rafael'in zərbəsi keçmədi. İrfan eləmə şansı. Faris İnamlı oynamışdı. Sərbə direyə tuş gəldi. İrfan Niyad Fəridxan Kiyev Hikmət Rəqiblər arasından çıxmaq istəyi uğurlu alanda Korner, korner Kamra Saet Bayek keset vermedi rəqibinə Kamra Kamra yazsın oranı Artıq son dəqiqəyə daxil olmuşuq qarşılaşmada. Son dəqiqə oynanılır meydanda. Bu arada Faik deyə qapçı oyuncu kimi davam edir. Neks komandasında. Rafael. Rafael'in zərbəsi Faik yerindədir. Niyad. Fəridxan kişi. Faris araya girdi. Sonra oyun sona kimi. Fərid. Artıq gözlər hakimdir. Saniyələr bitib artıq qalıb daha doğrusu. Qarşılaşmanın bitməsinə. Bir cəhd qalıb. Qəşəm. Yaşam özü irələdi, mərkəzi keçmək istəyə 2 mət ayaq qoymuşdu. Hakim qarşılaşmanı bitirdi. Next komandası 2. Beynəbakı komandası 9. Hər iki komandaya növbəti oyunlarda uğurlar arzu edirik.